istə sağlığı olan Nevroxanı apteklərdən həkim resepti olmadan əldə edə bilərsiniz. Salam hörmətli tamaşaçılar, xoş gəltdik sizləri. Konsiliumun efrində sizləri salamlayıram. Konsilium verilişi Nevroxan tabletlərinin sponsorluğu altında efrə gedir. Bizim və onu da qeyd elərik ki, bugünkü qonaqlarımız Implantent klinikasının həkimləri və mütəxəssisləridir və indi qısaca Nevroxan haqqında doktor Qayil. Elədir, mən də hörmətli tamaşaçılarımız, sizi salamlayıram və və mən deyirəm ki, artıq həftə sonlarına doğru planlarınızı qurmusunuz və çox rahat, stressdən uzaq, gərgin bir həftə keçirməyi, həftə sonu keçirməyi düşünürsünüz. Qısaca Neyraxan neyr haqqında məlumat vermək istəyirəm ki, Neyraxan tabletləri təbiiidir. Yəni tərkibində kimyəvi qatqı yoxdur, tamamilə biologidir. İnsan orqanizminə heç bir ziyanı olmadığına görə Neyraxan tabletlərini hər kəs istifadə edə bilər. Hətta süd verən analar və hamilə xanımlar belə. Təsiri 30 dəqiqədən 60 dəqiqə ərzində başlayır və gün boyu stressdən uzaq, gərgin, gərginlikdən uzaq da rahat həyatınızın təmin olunmasına zəmin yaradır. Ən e, əsası Əsas xüsusiyy xüsusiyyətlərindən biri isə Neuroxan tabletlərini apteklərdən reseptsiz şəkildə əldə etmək ə, olur və çox rahatlıqla əldə etmək olur. Elə istəyərdim bu mövzumuzu da ə, biz gəlgənlikdən uzaq və çox rahat bir ə, şəraitdə, şəraitdə davam edirik. Edir. Hörmətli tamaşaçılar, qeyd etdiyim kimi bu günləri bizim studiyamızın qonaqları Implantent Klinikasının həkim mütəxəssisləri gündüz doktor Yaqubov, xoş gəldik sizləri və Xəyyam doktor Qəhrəy Abdurrahmanov'dur ve bugün hoş, hoş geldi. Ve bugünleri biz metl diş kistləri haqqında və diş problemləri haqqında müzakirələrimiz davam etdirəcək. Efrimiz canlıdadır. Hər hansı bir sualınız yaranarsa 5103806 nömrəsi ilə əlaqə saxlayaraq bizim efrimizə qoşulub və həkimlərimizə öz suallarınızı yönləndirə bilərsiniz. Elə mən də vurğulamaq istəyirəm ki 5103806 daim xidmətinizdədir. Veriliş müddətində 1 saat ərzində sizin bütün suallarınızı cavablandırmağa çalışacaq. Eyni zamanda implantent klinikasının əlaqə nömrələri ekranlarda gedənsə Ə, gedən zamanda siz klinika ilə əlaqə saxlaya bilərsiniz, suallarınızı ora da ünvanlaya bilərsiniz. Məsələ burasındakı biz bu gün burada çalışacaq, bu problemləri ə, ümumi şəkildə müzakirə eləyək. Ümumi şəkildə canlandıraraq və siz biləsiniz ki, nə kimi problemlər sizi ə, varınızdır və həlli yolları nədən ibarətdir. Biz dəfələrlən efir vasitəsilə diaqnoz qoymaqdan çəkinmişik. Çünki bu həm e, tibbi deontologiyaya uyğun deyil, həm də ki, bir insan həyatından e, oynamaq kimi bir şey sayılır. Hə, Sadece maarifləndirici məlumatlar verərək hörmət biz... tamaşaçılarımızı istiqamət göstərə bilərik bu verli sayəsində. Elə bizim doktorlarımız da artıq bir neçə dəfədir bizim qonaqlarımızdır. Xəyyam doktorla artıq demək olar ki, uzun müddət bir e, artıq konsiliumun bir mütəxəssisinə çevrilmişdir stomatologiya sahəsində. Eyni zamanda gündüz doktor da e, sənə cərrahiyyəsi və stomatologiyanın cərrahi problemlərində hər zaman bizim yanımızdadır. Elə buyur, istəyirsən birinci başlayaq. Gündüz, başlayaq. <coughs> gündüz doktor, e, dişin apeksində, zirvəsində yaranan e, belə də xroniki xəstəliklərin səbəbləri nə ola bilər? Bir növbədə qeyd eləmək istəyirəm ki, ağız boşluğunda olan bütün iltihabların səbəbi xəstənin məsuliyyətçiliyindən gəlir. Niyə? Çünki bütün dünya praktikasında patient hyde hə, ayda üzürsəm ildə 2 dəfə həkimin qəbulunda olmalıdı. Bu profilaktik olaraq ağız boşluğunda ki il tabula e, protestlərə baxılmalı, kariyoz boşluqlara baxılmalı. Əgər bu cən vaxt vaxtında müəyyəjət etənmirsə, o zaman dişin üstündə qaralma, yəni kariyoz proses baş verir. Vaxt vaxtında müalicə olmayan şəraitdə bu artıq sinir intibabı baş verir. Sonra eee sinə ağrı, ağrılara baş verir və e, poçen artıq endo, yəni ki, dişin kanal tedavisinə müraciət edilir. Bütün abiksaj problemlər bu momentdən, bu andan sonra başlayır. Çünki endonun nəticəsi olaraq ya diş uzun ömrü mükəmməl bir eee işni göstədir. Slu və xidmətliydi. Və ya qədər bu artıq eltablaşı və ağız boşluğunda eltəbə proses baş verir. Apex nə deməkdir? Yəni ki, dişin zirvəsi, kökün uc hissəsi çənənin içində görünməyən bir hissəsidir. Əgər endo düz olmayıbsa, düz olmubsa nə deməkdir? Dünya praktikasında bir endo protokol deyən bir şey var. Bu protokol nədir? Yəni ki, dişin zirvəsindən 1 mm əbdurac olmuş material çıxa bilər və ya 1 mm çatmaya bilər. Bu anda bu müalicə normal müalicə sayılır. Yəni, eee, o dişin zirvəsini dəlib daha aşağıya keçə bilər. 1 milliyə qədər 1 milliyə qədər. 1 milliyə, qədər, milliyə qədər, yəni ki, bu 1 milli demək deyil. Yəni ki, 0.9, 0.8 1 milliyə qədər bu heç bir toksiki, eee, faktorı göstərmir. Yəni ki, bir də qeyd etdim ki, kök çənədə birbaşa birləşmir. Yəni ki, köklə çənə arasında bir yumşaq toxuma deyilən bir ə, toxumalar var. Əgər kanal 1 millidən artıq boşdursa, bu zaman burada boşluq var. Boşluq da burada ana Avropiyanı ki, havasız yaşayan mikroorqanizmlər üçün qalmağa, inkişaf etməyə və iltıraq atmağa bir, bir şərait ya e e e yaradır. Əgər yenə də 1 millidən çoxdursa, bu zaman boşluq olduğuna görə Apex də iltabı praktisə baş verir. Və əgər yox tapdırıcı olmuş material kanalı 1 mm-dən çox aşırsa, bu zaman apex yaranan iltab, iltabın səbəbi xroniki qızdıxlandırma və xronik qızdıqlandıraraq apexdə olan, eee, destruktiv, yəni ərimə iltabı prosesə baş verir. Və bu da öz növbəsində, eee, artaraq, vaxt ötərək ağaraş, ağarlaşa bilər bu ağırlaşmalar sözsüz ki müxtəlif problemlərə yol açacaqdır. İstəyərdim e, kistalar haqqında biraz danışaq həkim doktor. Yəni vaxtında müalicə olmazsa kistalar, kistalar biz əvvəlki verilişimizdən e, yəni xroniki hallarda baş verə biləcək problemlərdən biri kimi qeyd etmişdik. E, i̇ndi də əgər kistə var və biz onu vaxtında müalicə eləmirik, üzərinə düşmürük. Nə kimi hallarla bizə ziyan verə bilər? bi ki əvvəl xatırlatma olsun deyə bir az qıstlar haqqında xırda bir məlumat verim ki qıstlar e, doktorun saydığı səbəblər bununla bununla yanaşı okluzal travmalar nəticəsində kökün apikal hissəsindəki e, qan damar sisteminin pulpa içerisindəki olan sinirlərin travmatizə olunması və nekroz olunması nəticəsində ölməsi nəticəsində əmələ gələn problemlər. Bundan başqa periodontal aralıqdan keçə biləcək anaerob bakteriyaların periodontal aralıqda olan problemlərin giddiləşməsi nəticəsində əmələ gələn digər problemlərdir. Təbii ki, də müalicələr və sayr, yəni bir kariesin əmələ gəlməsi ilə diş uca kök nahiyəsində anaerob bakteriyaların yığılıb içərisində müəyyən eksudası olan, yəni bir sıvı, immayesi olan, iltihab mayesi olan və xaricində bir kesecik yani bir torba gibi bir formada olan ve onu içine ehatelemiş bir gur, yani bir yapıdır. Hı hı. Bu kisaların artık e, gittikçe öz diametreleri yani çapları daha geniş, daha büyük olur ve artık bunların klasifikasyonu ona göre değerlendirilir. Bu haller radyografik e, röntgenlerde müşahide olunduğu anda çok meslehetti ki bunlar vaktinde müalicə olunusun. Yəni soruşduğunuz sual olar ki, əgər bunlar vaxtında üzərinə düşülməsə, yəni bəzi hallarda biz bunu çox bəsit vurğulasaq da bir dişin itkisindən nəticələnə bilər. Hı -hı, hətta bu, bu qədər böyük bir şey olmayabilir dişin itkisi. Yəni bizim gözümüzdə diş itkisi kisdan sonrası normal bir hal olaraq qalır ki, diş itkisi olub implantla bərpanı. Amma artıq kis ça yayıldıqda və bəzi hallarda diş çəkildikdən sonra kisanın tamaman o epitel təbəqəsinin tamamen ordan uzaqlaşdırılmaması nəticəsində artıq osteomiyelit deyilən problemlərə, çənə sümüyündəki daha ciddi problemlərə səbəb ola bilər. Bununla yanaşı üst çənədə və ya alt çənədə bukkal dediyimiz sinuslar var. Yəni bunların iltihabla dolması nəticəsində fleqmonlar əmələ gəlir və bu ciddi cərrahi proseslərə səbəb ola bilər. Razı getdikcə dərindən. Yəni getdikcə danışarıq. Belə bir zəngimiz var, onu qəbul edib alo deyək. Alo buyurun. Salam. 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 Biz sizi salamlayırıq. Doktor, çox sağ olun. Bizim uşaq 1 yaş 1 aylıqdı, amma bir dənə də olsun dişi yoxdur. Bu nəyədən ola bilər? Yarım müraciət etməliyəm. Bunun təsirləri ola bilər? E, doktor sualını verməmişdən qabaq bir söz deməmişdən qabaq müraciət oluna biləcək yer haqqında deyim ki, uşaqlıq implantent klinikaları. Ona görə ki, orada həkimlərin qəbulu pulsuzdur və çox rahatlıqla ödənişsiz şəkildə siz yaxınlaşıb bu problemi orada çözməyə çalışa bilərsiniz. Və diaqnoz və müalicə taktikası orada seçiləcək. İndi isə xəyyam doktor, sizə aldığınız bir sualım var. Yəni əksər tərəfin diş çıxarma ələfəsində uşaqda qızdırma olur və ya populyar dediyim hissələrdə ağartılar. Bular heç müşahidə olunurmu, yoxsa heç bir formada qarşılaşmamısız? ən yani, heç bir simptom yoxdumu dişlərin yerində Yəqin ki, pasiyent sizə canlı müraciət etmə yolunu seçdi artıq. Bizi e, dinləyir, e, okay. baxır. Mən onda bir ki, yani, yani, bu... belə bir cavab verim ki, yəni həm belə variantda, həm belə olmayan variantda. Hə, yəni e, birinci gecikmə normal bir hadisədir. Yəni çünki uşağın 2 yaşı və daha yuxarı deyil ki, biz dişin olmadığını fikirləşək. Amma diş varsa və gecikirsə, mən bunu vurğulayıram. Tez ax südti dikenən daha tez axızda görünməsi bəzi hallarda daha ciddi problemlərə keçə bilirsə biz biraz toxunmuşduq yani ektodermal displazi dediyimiz problemlərin dindikdən daha çox təsiri. Gecikməsi olmadığı mənasına gəlmir. Bu dəqiqa onun rentgenoloji müayinələrlə eləməy düzgün deyil. Yəni bu yaşda yəni hə, bizə heç məsləhət veririz. deyil. Ailənin bunu gözləməsi. Yəni uşaq 2 yaş, 2 yaş yarımına, 3 yaşına gəldikdən sonra artıq Həkimə müraciət edin. Yəni artıq 2 yaşında dişi heç çıxmayıbsa, sadəcə bu müayinəyə gətirə bilərlər. Amma 1 yaş ətrafı çox da riskli bir faktor deyil. Amma ağız içərisində süd dişinin əvəz edici qalınlaşmış papillalar var. Onlar ağızda artıq ağarmağa və süd dişinin çıxması üçün ağız içərisini sürtməsi üçün şərait yarandırır. Onlara baxsınlar. Yoxdursa, biraz daha gözlədikdən sonra müraciət eləyə bilərlər. Əlavə gündüz doktorun əlavəsi doktor? var. Hörmətli Xəyim doktor, de, e, dedilənə əlaqə olaraq, əgər e uşağın daimi olaraq nəbridə tələsə, yəni ki nəzarət edəcək, fikir verərik ki, daimi olaraq əlini ağzına aparır ye, çeyniyir, və ya sosqanı çeynəyir və ya bu ağac boşluğunda selikli tüpürgənin artması bu o deməkdir ki, düz diş gəlməsinə hazırlaşır. Yəni ki, ha, yəni tələsməmək lazımdır. Tələsməmək narahat bir olmaq bir vəzifədir. Sabirli olmaq və eyni zamanda əgər narahatsız bir durumunuz varsa, mütəmadi olaraq yəni ə, siz İmplante klinikasına ə, ara sıra konsultasiyalara gəlib vəziyyəti yerində dəyərləndirə bilərsiniz. Doktor, kisalardan danışaq da söhbətimiz yarımçıq qaldı, amma bir sual vermək istəyirəm. Ə, məsələn, bəzi hallarda qaraciyərdə də kistalar olur, ağciyərdə də kistalar olur və dişdə də kistalar olur ə insanlar bir-birinə fərqləndirməyə çalışsınlar. Məsələn, o kistaların partlama təhlükəsi var və partlayarsa daha ciddi fəsaddlara yol aça bilər. Bəs çənədəki kistalar, dişin dibindəki kistaların bu kimi təhlükəsi varmı? Bunu deyim, e, təbii ki, əlbetde bu haqda daha detallı danışarıq. Kistaların patlaması deyəndə ağız içərisinə daha çox sümük içərisində olduğu üçün onun belə bir patlaması kimi müşahidə olunmur, amma sümüyün nazik və zəif olduğu hissədən delərək və e, diş ətinindən fistula dediyimiz prosesləməyə gəl. Əslində bu həm pasiyent üçün rahatlamadır. Artıq kistanın əmələ gətirdiyi içəridəki davlənə və pulsativ ağrılarının azaldığını göstərir. Bilə vulkan püskürür və Bəli, sakitlik verir. Və ədəbiyyatda e, belə bir şey var. Bəzi papat həkimlərimiz endodontik müalicəsinin artıq çox çətin olduğunu, bəzi həkimlərimizsə, yəni biz də daha çox o fikriniyisiyik ki, fistulalı dişin müalicəsi problemli deyil istədiyiniz nəticəni əldə eləməyə olur və kistanın patlaması kimi nəzərə ala bilərsiniz amma füsul əmələ gələndən sonra artıq iltihab davamlı axdığı üçün ətraf toxumalara, bizim üçün çox dəyərli olan toxumalara ziyan verir. Ora da infiltrasiya eləyəcək. Təbiətdoqtor çox gözəl bu yerdə kistalar haqqında ümumi məlumat verdi. Mən gündüz doktorun fikrini almaq istədim. Kistaların ilkin ilk, ilk simptomatikası nə şəkildə qoyulur, eyni zamanda diaqnostikası necə aparılır məsəl edim. <laughs> qeyd etməyisiram ki, xəstə ilə başa düşəndən ki, kisdə deməyəcəyəm, kisdə bir, eee, 2 qattdan ibarət olan bir boşluqdur, ətrafında kapsuladılan bir şey var. Kapsulun üst qatı sümüyə yönəlir, iç qatısı epitelal vistikə deyilən bir şey var. Eee, şey e, doktorumuz öncünə qeyd elədi. Bu epitelal vistik olduğu müddətdə kissanın müalicəsi biraz mümkünçü sala gəlir. Əgər, eee, yenə də doktorumuz qeyd etdiyimiz kimi fürsuləmələyə gəlibsə, bu zaman dəşim müalicəsi yolu çox asandır çünki artıq drenaj kisəsinin drenaj yolu var. Yəni ki bütün içindəki o olan e, iltab, eksüdat, ransudat da belə deyək, ya epiterial soyu müalicə etdisə epiterial soy ofis soyudan çıxmaq şansı var. Əgər yox, fystula yoxdursa və bunu endodentinçib yolla müalicə etmək biraz düzgün deyil. Çünki epiteli onu ancaq cərrahi yolu ilə götürməsi mümkündür. Yəni ki heç bir e, konservasiya konservasiyaçıq müalicədə burada bir effekt vermir. Yəni də kista müəyyən bir vaxtda e, həcmini, böyülününü azalır. Bu qədər. Yəni ki bu son müalicədir. Qaldısa simptomlara kista bir ədəbiyyatda deyilir ki, kista e, mina zəmidliyi deyil. Yəni ki keç portem kimi kimi qeyd edirlər. Yəni ki, bu uzun müddət simptomsuz keçə bilər. Yəni xəstənin heç bir şey narahat eləmir, heç bir ağrısı yoxdur, bir problemi yoxdur. Gəlir cərrahın ya ortopedin yanına diaqnostika üçün, yəni məsələn implant qoymaq üçün ya protez qoymaq üçün ultrasəsli müayinə olur ya ya panorama olur və onu o panoramda müayinə edirlər. Yəni aşkar edirlər. Müayinə nəticəsini aşkar edirlər. Bəli. Bu indi Bütün xroniki və bütün iltabo proseslər klassifikasiya görə bölünür. Kəskin vaxtı, xroniki vaxtı və xronikinin kəskinləşmə vaxtı. Adətən bütün kisələr xroniki çəkilər, yəni ki, simptomsuz çəkilər. Xroniki vaxtda heç bir simptom yaratmır. Əgər kisə böyük deyilsə, kisələr də həcmindən görə üç yerə bölünür. Balaca kisələr 1 santimetrdən 2 santiyə qədər, orta kisələr 2 santimetrdən 3 santiyə yarımə qədər, 3 santiyə yarımdan daha böyük olan kistlə bu abşirlə, yəni ki, yarmış kistə kimi sayılırlar. <laughs> bunlarda ən çox, yəni ən qorxulu simptomlar bunlardır. Simptom Vincan, yəni ki, e, iltəbın nəticəsində aşağı çənə sinirinin sıxılması və dodağın pareziyası, yəni ki, e, hissiyatın hissiyatı itilməsidir. Hissiyatı hissiyatı bu artıq deməkdir ki, burada böyük bir problem var had. E, yəni hər ehtimalla e, özünün spesifik simptomu vardır. Yəni elə bu dediyiniz kənərdəki hissiyatın itməsi birinci dəlilet elir ki, kistaya istiqamətlənməyə. Kista nı ilk növbədə, ikinövbədə bütün özünə məxsus bir ağrı simptomu var. Bu e, kompressiyona ağrı deyil, yani, sıxılma kimi. Yəni həmdə öncə qeyd etdiyimi, kista içində eksudat, yəni iltihab var dedim. Təzlikində iltabın da çıxmağa yol olmadığını görə bu kista özü öz kapsulundan sıxır. Bu da çənədə olan sinir ağızlarını nevronanca sıxır və bu çox dəhşətli ağrılarla səbəb olur. Ya hətta ağrı kəsici belə bunun qarşısını almır. Düzdür. Bir də sonuncu dediyim ki, əgər kistaya yüngül yanaşsaq, buna vaxtı vaxtında müalicə etməsə, bu bizim çənədə böyük bir defektlər yaradır və səbəb olan dişdən əlavə yan dişlərin də itirməsinə səbəb ola bilər. Eyni zamanda çənə sümüyündə yavaş-yavaş itməsinə ki, səbəb. səbəb olur. Təbii ki, rezorbsiya tamamilə sümüyün itkisinə səbəb olur. Elə də xəyəli mən istəyirəm bir dənə sual verəm. Çox yaxşı yerinə toxundun simptomlar haqqında. İstəyirəm biraz xəyəli doktor klassifikasiyası, etiologiyası, yəni bunun yaranma səbəbləri ilə biraz tanışsın. Ondan sonra isə insanları çox maraqlandıran haymoritlər haqqında bir az söhbət açacağıq. Çünki hara e, baxırsan, reklam haymoritin müalicəsi, haymoritin müalicəsi. Amma əslində haymorit nədir, nə təhr olmalıdır? Bu aqta sırf burada mütəxəssislərdən eşidəcəksiniz. Amma birinci 2stanın klassifikasiyası və patologiyası, <coughs> yaranma səbəbi. 2stanın klassifikasiyasına da keçməzdən əvvəl, e, apikalda dişin apikal hissəsinə əmələ gələn problemlərdən biraz Hı -hı. bəhs eləmək istərdim apikal absellər var. Yəni çünki patientlərimiz daha çox bunları qarışdırırlar. Yəni kistanın, apsesin, granulomanın bunları qarışdırmamaq üçün, yəni akut bir vəziyyətdə, ikasiyəşmiş e, bir vəziyyətdə, patientin gəldiyi simptomatik ağrılarının çox olduğu bir vəziyyətdə. Əslində birinci kistanın, yəni doktorun dediyi kimi, kista daha az asimtomatik olduğu üçün simptomları az olduğu üçün absesslərdən şübhələnirik. Ətrafında bəxdəyimiz kimi bir epiteli olmadığı halda amma içərisində granulomatoz toxumalarında çox olduğu hallarda və çapı çox kiçik oldu, diametri çox kiçik olmaq qaldı. Daha çox granulomalarla qarşılaşılır. <laughs> amma kistalar ağız daxilində ən çox rastlanılan kistalar radikulyar kistalardır. Yəni kök ucunda əmələ gəlmiş kistalardır. Bunlar bayaq sadaladığımız kimi endodontik müalicələr, yəni hər birinin özünə görə müəyyən faiz dərəcəsi var. Endodontik müalicələr hər dəsə daha yüksək faizim, malikitlər, yəni nə deyirəm, trav maneçəsində olanlar. Bundan başqa eee diş eti periodontau qaynaqlı kistalarımız daha çox eee ola bilər ki, müalicə nəticəsində yox, yəni dişlərin laxlanması, periodontal problemlərin ciddiləşməsi nəticəsində. Ondan başqa ağıl dişlərinin ətrafında əmələ gələn kapsula şəklində kistalar və təbii ki, bu hallarda bəzən yenə yəni də simptom vermədiyi üçün kisdə çox daha böyük, geniş çaplı ola bilər və ön dişlərin 7-ci və ya 6-cı dişlərin artıq köklərinin yerini dəyişməsi, yəni pasiyent ağız nahiyəsində dişlərin yer dəyişməsi, köklərinin yer dəyişməsi, eyni zamanda sümüklə yanaşı kökün rezorbsiyasına, yəni bu kisdə bəzən kökün sourulmasına, əriməsinə. əriməsinə səbəb olur. Bəzi hallarda e, mandibulanı, yəni alt çənənin qırılmalarına, frakturalarına qədər gətirib çıxara bilər. Çünki o qədər dərəcədə ətraf sümüyü əridir ki, yəni bəzi hallarda doktorun dediyini alveolər inferiora bir dableniya eləmiyə bilər. Çünki alveolər inferior yer dəyişə bilər Hı -hı. və bunun nəticəsində bir çənə qırığına səbəblənə bilər. Bundan başqa baş kimi mövzuda kistalarımızın gətirib çıxara biləcəyi ciddi faktorlardan biri də ən əsas şeylərdən ən qorxulu olanlardan e, üst çənə köpek dişi üst nahiyesinde fossa canina dediğimiz bir proses var. Köpek çukuru. Evet. O köpek çukurunda artık eee köpek dişi veya premolar etrafında emele gelmiş kistalarımız, radiküler kistalarımız o nahiyelerde eee fleğmona sebeb olur. Köpek dişi çukuru fleğmonası ve bu daha çok da etmoidals kemiğe, burun üstü kemiğindeki ve oradan da beyne təsir göstəriləbilir. Ve mən bu gün bunu çox vurğulamaq istəyirəm. Ər pasyent belə bir halda gəldiyində həkiminiz antibiotik təyin elirsə, xeyil elib onu istifadə edin. Biz heç bir vaxt pasyentimizə ziyan olacaq bir şey demərik. Çünki bu yaxınlarda bizim pasyentimiz uşağına antibiotik vermək istəmədi. Amma biz bu halları əslində bu gün bu mövzuda çox vurğulamaq istədiyimiz ciddi digər simptomlara səbəb ola biləcəyi qarşısını almaq lazımdır vaxtında. Potensial menenjit və ensefalit xəbici. Yəni bunlar çox böyük risklərdir. Bunlardan, yəni xırda bir problemi doktorumuzun vurğuladığı kimi üstünə düşüb vaxtında müayinə olunub və qarşısı alınmalıdır. Bəzi hallarda biz profilaktik olaraq birinci olaraq antibiotik təyin edirik. Onun üçün də yəni həkimlərin dediyinə qulaq asmaq lazımdır. Məsələn, kəllədə olan bütün kanalların, bütün e, keçidlərin hamısı bir-birinə bağlıdır. Təbii ki. Üzdə olan elə xüsusən də üst çənənin üzərində haymor boşluqlarının e, fossakaninan için içərədən açılan kanallar etmoidal və hətta məsələn kanal istnazolakrimalis kimi beləsən burun göz yaşı kanallarının da problem yaranması mütləq şəkildə Doktorun dedi ki, mə anti-biotik təyinatı varsa burada ə, və bu sizin uşağınıza ziyan verəri düşünməyin. Çünki onu təyin edən doktor uşağın orqanizminə, çəkisinə və qəbul etmə gücünə, dozasına arxayın olub, yəni bunu bilərəkdən edib. Düşünməyin ki, bu sadəcə anti-biotiki yola verərək təyin edib. Orda hesablanmış çünki... çəkiyə görə hesablanmış doza. Demək ki, yıllarla yəni, araşdırılmış tədqiqatların əsasında təyin olmuş rəqəmlərdir. Ona görə mütləq şəkildə belə durumlarda Mən mən də bu şeyin üzərinə daha belə e, ciddi durmaq istəyirəm ki, əgər belə hallar olarsa, stomatoloq sizə antibiotik təyin eləyərsə, bilin ki, və xüsusən üst çənə ilə bağlı, bilin ki, mütləq qarşıda yarana biləcək beyin ağrılışmalarının, yəni menqitlərin, ensefalitlərin ağrılış o kimi ağrılışmaların qarşısını ala bilməsi üçündür və Allah uzaq eləsin, e, yəni Biz heç kimə belə şey arzulamarıq. Bir körpənin əlilliyinə qədər gətirib çıxarda biləcək bir durumlardır. Əlavəniz var. E, siz dediyinizə hök ummətən bir anatomiyadan bir e, nümunə no. no. misal gətirmək istəyirəm ki, bu e, yuxarı çənə os simaksilanın yuxarıdə varı. Göz, e, gözün alt e, hissəsini təşkil edir. Bəzən də bir e, həştə bir 25 fallı hallarda gözün alt Arxa hissə divarı olmur. Yəni ki, yuxarı çəndə olan iltihab prosesləri birbaşa beynə əlaqəli ola bilər. Yəni ki, keçə bilər birbaşa. Hı -hı. Yəni ki, doktorumuz dedi ki, əgər vaxtında vaxtında antibakterial terapiya və konservativ terapiya etməsəz, o zaman bu qısa müddətdə mininki ilə, iltihablı ilə. Bu bu işə xəyəllərin sahəsidir. Təbii ki, bu da pediatrik sahələrin sahədə artıq pediatrların işini ağırlaşdırır. Bir, bir uşağın gələcəyin. Təbii ki, yəni mövzudur. Biz haymoritlərdən danışacağıq, amma ikinci hissədə əlavən varmı? Yox, Konsilium Plus-da inşallah görüşmək imkanım. Amma ə, bir şey vurğulamaq istəyirəm ki, Konsilium Plus olaraq biz də təcəssüx haymoritlərdə, aymoritlərin yaratdığı problemlərdə, diçnəyə görə bu mövzulara toxunuruq, çünki biz ucuz reklamdan qaçmağa çalışırıq. Azərbaycan xalqının sağlamlığı uğrunda durmağa birinci Azərbaycan həkimi andı vermişik. İkinci isə Hipokratın andında deildiyi kimi, birinci bəndində olduğu kimi zərər vermədən sadəcə maarifləndirmək istiqamətində məsləhətlərimizi veririk və hər zaman ətrafımızda bizimlə olan doktorlar öz işinin peşəkarlarıdır və bu işi könüldən gələn insanlardır dır. Düşünün, gün ərzində gərgin bir stresin sonunda, yəni həkimlərin həyatı çox elə də asan deyil. Yəni, Hər gün nə qədər insanın dərdi, ağrısacısı dinlənilir və bunun sonunda gəlib bu kimi bir şeyləri etmək əvvəla buna görə sizə təşəkkürlər düşür və eyni zamanda bizə dəstək olan lider kanalına və rəhbərliyinə təşəkkürlər düşür. Qısa aradan sonra, reklamlardan sonra mütləq Konsilyum Plus-da daha önəmli məqamlara toxunacağıq. Bizi izləməyi unutmayın. Stress, qorxu, həyəcan və yuxusuzluqdan əzab çəkirsinizsə, Neuraxan qəbul edin. Yalnız Neuraxan sağlamlığınıza zərər vermədən sizə rahatlıq və sakit yuxu bəxş edər. Tez və təbii yolla rahatlığı yenidən əldə edin. Alman istehsalı olan Neuraxanı apteklərdən həkim resepti olmadan əldə edə bilərsiniz.